Salam, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük Həyata Baxış proqramında. Bugün proqramımızda elmin problemləri ilə bağlı mövzumuzu müzakirə edəcəyik və çalışacağıq ki, gənclərin niyə elm sahəsinə az gəlməsinin səbəblərini axtaraq tapaq və ya elm sahəsində olan problemləri gündəmə gətirək. Biz proqramdan əvvəl hər zaman, daha doğrusu verilişə hazırlaşanda, mövzuya uyğun qonaqlar seçirik və çalışdıq ki, Milli Məclisdən, Elm və Təhsil Komitəsindən nümayəndə dəvət eləyək, millət vəkillərimizdən. Bir neçəsində danışdıq və nəhayət Gövhər xanım Bəxşəliyeva ilə əlaqə saxladıq, razılığını aldıq. Amma havaların yağışlı olmasından səbəb gətirib proqramımıza gəlmədilər. Biz də digər elmə dəyər verən digər qonaqlarla proqramımızı davam eləyəcəyik. Çalışacağıq ki, hiss elətdirməyək bu yoxluğu. Vaxt itirmədən sizə studiyamızın qonaqlarını təqdim eləmək istəyirəm. Mahirə Quliyeva, filologiya üzrə fəlsəfə doktoru. Nazim Əkbər, pedaqoq, publisist. Yaşar Əbmədov, fəlsəfə doktoru. Vəfa Məmmədova, riyaziyyat üzrə fəlsəfə doktoru. Və nəhayət İqbal Babayev, texnik elmlər doktoru. Xoş gəlmişsiniz proqramımıza. Çox sağ olun. İlk əvvəl başlayaq. Elm, biz hər zaman uşaqlar, ailədə övladlarımızı yetişdirəndə, daha doğrusu analarımız, atalarımız, yaşlı nəsil, hər zaman uşaqlarına dedi ki, mən istəyirəm sən oxuyasan, ali təhsil yiyəsi olasan və elm, daha çox elmi bizdə aşılayırlar. Elmi ailələrdə aşılayırlar və elmə qiymət verir. Yəni, sözdə bu belədir. Amma əməldə bu nə dərəcədə bu sözlə üst-üstə düşür, əməl və söz? Onu istəyərdim ilk əvvəl soruşaq ki, yəni bizim cəmiyyətdə, hal-hazırda sözlə əməl, elm, xüsusən elm məsələsində deyirəm bunu, sözlə əməl nə qədər üst-üstə düşür? Mahirə xanım, sizdən başlayaq. Bilirsiniz, əvvələn verilişə bizi dəvət etdiyinizə görə çox təşəkkür edirəm. Çünki bu dəyərli bir mövzudur, hamımızı düşündürən bir mövzudur. Ancaq söz gəlincə ki, elmə necə qiymət verirlər, mən bunu bir-birsiz biraz təzadlı qalıram. Nə mənada? Elə ailələr var ki, içi bax mən nənə olmaq şərti ilə övladlarımıza müəllimdə tuturuq, yaxşı məktəblərə də qoyuruq. Onların elmi səviyyəsinin yüksək olması üçün demək olar ki, əlimizdən gələn heç bir şeyi əsirgəmirik. Amma məsələ budur ki, bu dəqiqə ailə ilə cəmiyyət arasında və yaxud da cəmiyyətlə ailə arasında olan münasibətlərin özündə müəyyən təzadlar var, müəyyən şərtlər var. Fərz edin ki, ailədə uşağı yaxşı oxudursan, hazırlaşdırırsan, göndərirsən, uşaq gedir, girir ali məktəbə və yaxud da elmin hansısa bir yönəminə yönəlir, yönəldiyi baxımda orada bir soyuqqanlılıq görür. Artıq bu uşaqlar, bilirsiniz, əvvəlki bizim dövrün uşaqları deyil, bunlar kompüter dövründə, bunlar cəmiyyətin inkişaf etdiyi dövrdə, dövlətlərin bir-birinə mədəniyyətlərinin, elmlərin inteqrasiyası dövründə yaşayıblar, çox gözü açıq uşaqlardılar. Ona görə də görürsünüz ki, uşaq hardasa sınır. Və sınan dönəndə də ona deyəndə ki, oxu, deyir nənə, oxuyub sən olacam, alim olacam. Yəni, bunda onlar o istər cəmiyyət tərəfindən alimə verilən qiyməti görürlər, nəniyə verilən qiyməti, yazılar verilən qiyməti. Bax, bu təzadlar aradan qaldırılmayana qədər. Yəni, bir tək ailənin və yaxud da bir tək hansısa savadlı müəllimin və yaxud da məktəbin sayəsində elmi-elm səviyyəsinə qaldıra bilmərik. Vəfa xanım, siz gənc, elmlə məşğul olan gənc kadrlarımızdansınız, vətəndaşımızsınız və cəmiyyətin bir üzvüsünüz. Siz də universiteti bitirdiniz və elm sahəsinə getdiniz. Niyə görə məhz elm sahəsinə getdiniz və bu sahəni seçməyinizdə niyə seçdiniz daha, belə deyək? Çox sağ olun. Mən də tamaşıçılarımızı salamlayıram. Çox gözəl sualdır. Bilirsiniz, mənim, ümumiyyətlə, Mahirə xanım dediyi kimi, mənim də ailəmdə doğrudan da çox gözəl ziyalılar var idi mənim özüm də, əmim akademik idi. Sonra belə, həyat belə gətirdi ki, mən çox gözəl bizim alimlərimizlə tanış oldum, Azad Müzəcanzadə kimi, İlxan Məmmədov kimi və bir söz necə istədim, biraz o insanlara biraz yaxın olam. Çünki bu elm insanları, indi məni ilə siz razılaşarsınız, tamam başqa bir, həm mədəniyyət cəhətcən, həm insanlarla ünsiyyətdə, ümumiyyətlə tamam başqa bir insanda və mən haradasa biraz zərrə qədər də olsa, biraz yaxın olmaq istədim o mühitə, o tərbiyəyə.
Və indi hal-hazırda məndə nə varsa deyə bilərəm ki, bu akademiyanın, bizim elimizin bu nəticəsidir. Mənim həm tərbiyəm, həm savadım, hər bir şeyim. Amma çox təəssüflər olsun ki, mən artıq 11 ildir bu elmdəyəm və siz dediyiniz kimi universitetdə fərqlənmə diplomu ilə qutarmışam, elmlər namizədliyində müdafiə etmişəm. Çox belə, təzə-təzə çox sevinirdim, çox qürur hissi duyurdum ki, mən bunu etdim. Yəni, bu doğrudan mən belə fikirləşirəm ki, çox fəxr olması bir şeydir və çox istəyirdim, çalışam, öz xalqımıza xidmət edən bir elm insanı kimi gələcək yetişdirəm. Yəni, bunu da mənə veriblər. Amma çox bir müddət bundan qabaq çox böyük bir uçurum qarşısında qalmışdım doğrudan da. Çox seçim qarşısında. Seçim yox, mən deyərdim uçurum qarşısında. Çox, çünki çox təəssüflənirəm, bilirsiniz. Niyə elmə gəldiyinizə mi görə? Elmə gəldiyimə görə. Bilirsiniz nə üçün? Bilirsiniz, mən bu yolda çox əziyyət çəkdim. Yəni bu diplomlar siz bilirsiniz, bu bir hədiyyə deyil. Bu hamısı bir əziyyətdir. Buna sənin vaxtın gedir, buna sənin əsəblərin də gedir, hardasa sağlamlığın da gedir. Mən 31 yaşında buna nail olmuşam. Amma buna baxmayaraq, Mahirə xanım, siz dediyiniz kimi cəmiyyətdə mən o layiqli yeri tutmamışam. Yəni, o hörməti vermirlər, o dəyəri vermirlər. Mən, bilirsiniz, hər bir insan mən fikirləşirəm ki, gördüyü işi məsuliyyətlə görməlidir. Və əgər sən işi məsuliyyətlə görürsənsə, bu işin sən bəhrəsini görməlisən, onun çörəyini yeməlisən. Əgər mən bu çəkdiyim bu əziyyətlərin, bu diplomlarının çörəyini yeyə bilmirəmsə, mən məcbur oluram, indi üst tuturam, başqa özəl sektorlarda istəyirəm, indi təzdən başlayam, çalışam. Burada harda, hansı elmdən danışmaq, hansı o cəmiyyət tərəfindən bildiyim və yaxud da ki, siz demişdiniz, burada Gövhər xanım olacaq. Çox istəyirdim onun ilə də ünsiyyətdə olan bir deputat kimi. Yəni, bizim səsimizi, sözümüzü çatdıran onlardırlar. Onlar qanunları dəyişirlər. Biz də istəyirdik, amma çox istəyirdim. Biz çox hazırlaşmışdım. Siz də demişdiniz, çox sevinmişdim ki, eşidəndə ki, Mahir, o xanım, Gövhər xanım burada olacaq. Çox təəssüf olsun ki, o xanım burada yoxdur. Müraciət edə bilmirik. Yəni, mən amma televiziya var, təbii ki, televiziyanın qarşısında bizi izləyən digər millətdəki siz də çox sağ olun ki, belə aktual. Yəni, bu doğrudan da həm bizim, həm də mən hesab edirəm ki, bu bizim xalqımızın gələcəyidir doğrudan. Bizim elmimiz, bizim belə xalqı kimə görə tanıyırlar? Onun elm adamlarına görə, ziyalılarına görədir. Və biz bunu geri qoruyub saxlayaq. Bu xanımın ümitsiz, doğrudan da ümid. Bizdən sonra gələcək nəsillərin hər bir mi belə, ya gələcək nəsil alimliyə gələn və elmə gələn hər nəsil mi bu cür peşman olacaq? Mən diqqətlə sizə baxıram və bilirsiniz, o təəssüf hissi ilə bağlı dediyiniz sözlər mənim ürəyimi yandırır. Sizin sifətinizdə qeyri-adi bir nur var, elmin sizə vermiş olduğu nur. Sizdən şov adamı çıxmaz. Bugün işi buraxın, gedin modelyer olun və yaxud haradasa müğənniliyə edin, pul qazanmaq istəsəniz onu bacarmayacaqsınız. Çünki sizin sifətinizdə qəribə bir nur var. Elmin sizə bəxş elədiyi böyük bir nur. Tarixən həmişə belə olub. Azərbaycan mədəniyyəti, Azərbaycan elmi özünün ən böyük inkişafını orta əsrlərdə keçirib. Baxın, o dövrdə kimlər gedib elmə? Lap şərqdən götürək, Budda. Budda o dövrə əyalətin hökmdarının oğlu olub. Azərbaycanda orta əsrlər intibah dövründə elmə gələn adamların hamısı təmin olunmuş ailədən idilər. Onlar elmə bir maraq kimi, bir hobbi kimi gəldilər, zövq almaq kimi, ləzzət almaq kimi gəldilər. Çox təəssüf olsun ki, indi bizi o inteqrasiya və qloballaşma deyilən bir vaqona mindiriblər və məcbur edirlər ki, bu qatarda görmədiyimiz bu yerdə necə oturaq, necə duraq və biz bu baxımdan elmimizə xor baxmağa başlamışıq. Mən bir daha üzr istəyirəm ki, sizinlə razılaşmaq istəyirəm. Bəs faktlar, bəs həyat təcrübəsi və həyatda bilirsiniz, bizim qarşılaşdığımız həqiqətlər var. Müəllimə dedi, mən də baxdım ki, indiki uşaqlar internetlə məşğuldur, çox böyükdür. Bizim evimizdə kitab ilk dəfə mən birinci sinifə gedəndə əlifba kitabı olub. Sonradan mən orada kitabxana yaratdım. Minlərlə mənim kitabım olurdu. Mən əlimdə kitab qoyun, otara-otara oxuyurdum və bu gün də peşman deyiləm. Mənim qohumlarım var idi, məndən kiçik olanlara oxuyun, belə olacaq deyən uşaqlar bugün Moskvada firmalar var, çoxlu pulları var, xarici maşınlarda gəzlər. Məni piyada əlimdə sumka dərsə gedəndə kinayə ilə məllim gə, səni də aparaq deyirlər. Amma bir məsələ var ki, mən onlara nisbətən qəlbən, mənən, ruhən zənginəm. Mən öz həyatımdan zövq alıram. Mən hər şeydən, bugünkü yağışa, deputatımız yağışdan qorxdu, gəlmədi, amma mən ustandım, qəsrum da soldu, amma keçəndə ləzzət aldım ki, ilahi, bu da bir gözəllikdir. Elmin dəyəri sadəcə olaraq bizdə ən böyük bəlamız ora-bura baxmağımızdır. Bizi uzun müddət 70 il bir tərəfə baxdırdılar. Şimala baxdıq, sonra yorulduq, indi qərbə baxırıq, sonra yorulub, indi cənuba baxırıq. Bax, bu baxımdan elmin bizə nə verəcəyini, bizə nə gətirəcəyini düzgün qiymətləndirə bilmirik. Və gənclik
ən böyük bəla odur ki, maddi tələbatını hər şeydən üstün tutur. Mənən zov qalmaqdan daha çox günün robotuna çevirməyə üstünlük verir. Onlar sırf robotlaşırlar. Sırf pul qazanım, haradan 5 manat pul götürüm, haradan nəyi beləyim. Bax, bu robotlaşma psixologiyası bizə elmə axının qarşısını sadəcə olaraq alır. Müəllim, bir dəqiqə üzr istəyirəm hamınızdan. Artıq dərəcədə müdaxilə eləyirəm. Buyurun, buyurun. Gənclik deyirik, müəllimlə mən 100% razıyam. Amma mənim elə tanıdığım gənclər var ki, ərəb dilini bilir, fars dilini bilir, ingilis dilini təmiz bilir. Neçə dəfələrlə bunlar magistratura imtahan veriblər bir bala görə. O da o bal, mən sizə danışsam ki, söhbət bal söhbəti deyil. Mən özümə ar bilirəm ki, mən aliməm. Mən özümə ar bilirəm ki, 3 ildir o cür savadlı bir qızı mən magistr eləyib sabahları üzə çıxacaq bir kadrın yetişməsinə kömək eləyə bilmirəm. Hansı alimdən, hansı elmdən söhbət açırsınız? Hansı dəyərlərdən söhbət açırsınız? Hansı elmə verilən söhbət açırsınız? Böyük-böyük suallar var qarşımızda. Övladımızın, nəvələrimizin qarşısında mən aliməm, 60 yaşım oldu, bir 5-6 klassik şərq poetika, Azərbaycan ədəbiyyat nəzəriyyəsini yazmışam, cibimlə də çap eləmişəm, bir mənə sağ ol deyib, adi bir kağız parçasını mənə çox gördülər. Nədən danışırsınız? İqbal müəllim, vəziyyət belədir. Mən istəyərdim soruşum. Yəni bizim Yaşar müəllim də dedi müəyyən qədər bəzən dediyi doğrudan da alim, elmə dəyər verən bir insan ürəyinin dedikləri idi. Amma faktlar da var ki, bəs Mayra xanım da, Vəfa xanım da reallıqla çıxış eləmək daha vacibdir. Çünki bir alim müəyyən qədər beyninin məhsulunu ortaya çıxartmaq üçün bunun maddiyyat çox vacibdir və müəyyən qədər sosial problemlər var ki, onun qarşısında onların qarşısında bəzən yenilir insan, bəzən uduza bilir. Bilirsiniz, elm, iqtisadiyyat və sosial problemlər. Gəlin bunları bir müxtəlif müstəvilərdə baxaq. Hər bir elmə gəliş məqsədlə bağlıdır. Bax, indi bizi eşidənlər də, alimlər də bir özlərində bir fikirləşsin. Elmə ilk dəfə başlayanda qarşısına hansı məqsəd qoymuşdular? Özünüz bilirsiniz ki, elmə gəlməyə müxtəlif məqsədlər var. Kimi isə cəmiyyətdə müəyyən təbəqədə özünə yer tutmaq istəyir. Kimi karyerada özünə karyer qazanmaq istəyir. Kimi isə, amma elə elələri var ki, elə elmə gəlişlər var ki, onlar həqiqətən elmdə bir yenilik və ixtira elmi nəticə əldə etmək üçün gəlir. Bax, o həmin insanlar, elmi nəzəri ilə məşğul olan o insanlar, onlar heç də nə iqtisadiyyatı maraqlandırır onlara, nə onlar sosial problemləri, nə ailəsi maraqlandırır. Onun ancaq bir dərdi, bir onun qabağında bir xoşbəxtliyi var. Onun əgər bir məqaləsi, bir ixtirası dünyada böyür bir yerdə yer tutursa, o həmin alim özünü dünyanın ən xoşbəxt alimi hiss edir. Amma ikinci bir məsələ var. Məsələ var ki, biz istəyirik ki, hər elmlə nəticə görək və hər elmlə nəticəsini də təcrübədə, praktiki nəticə görək və ona görə də biz hər hansı bir məbləğdə vəsait alaq. Bu, mənə elə gəlir, cəmiyyəti, bütün ümumiyyətlə problem ondadır ki, bəlkə də yanaşma düzgün deyil. Məsələn, kimsə gəlir elmə, mən adam tanıyıram elmdə çox böyük nəticələr əldə edir. Amma onlar Elmlər Akademiyası, məsələn, gəlin belə baxalım Müstəvi, Elmlər Akademiyası var və institutların kafedraları var, yəni universitetlərin kafedraları. Bunların əsas sahə istiqamətlərini götürəndə Elmlər Akademiyası elmi nəzəriyyə ilə məşğuldular. Amma universitetlərdəki kafedralar və s. onlar hamısı praktiki elmi praktika ilə məşğuldular. Və insanın ilk dəfə, yəni hamımız burada oturanların və əvvəl elmə gələn, ümumiyyətlə elmdə olanların baxsınlar bir keçmişinə, hamısının qapısı elmin qapısı. Ali məktəbdən başlayıb. Ali məktəbdən kafedradan başlayıb. Kafedrada birə kim hansı məqsəd qarşısına qoyub, o məqsədə də çatıb. İndi o elminin təbii ki, indi o vaxt seri döv məkanında bu ümumi bir strateji altında hərəkət edirdik. İndi yeni bir dövlətdir. Dövlətin qarşısında müəyyən dövlət proqramı var. Elmin inkişafı 2005-ci, 15-ci il dövlət proqramı var. Və gənclərin də, Azərbaycan gənclərinin inkişaf proqramı var. O da 2011-2015-ci ildir. Hal-hazırda bizim problemimiz ondadır ki, bu iki dövlət proqramını uzlaşdırmaq lazımdır. Gəncləri kafedralarda elmə maraq yaratmaq lazımdır. Mən qısa, məsələn, bir özüm elmə gəlməyə... Marağı nəyindən yaratmaq olar? Marağı, məsələn, mən özümün başıma gələni desəm, elə o
özü bir misal. Kısaca misal diyebilirim. Mesela biz ikinci kursda okuyanda kafedra profesör geldi. Bize dedi ki, kim elmle meşgul olmak istiyor? Gelsin benim laboratuvarıma. O vaxtı kompüter texnologiyası yeniydi. Onda biz texnoloji, mürəkkəb texnoloji prosesleri kompüterdən idarə etmək üçün laboratoriya açılmışdı. Biz gəldik, həmin laboratoriyada iki nəfər işlədik. İnstitutu qutaranda böyük bir nəticə əldə etdi. Və bizə təşrif elədilər ki, gəl qalın elmlə məşğul olun. Təbii ki, indi siz deyirsiniz, elm nəticə alanın iqtisadiyyatla problemi var. Bəs yaxşı, sual qoyaq qarşımıza. Niyə? İmkanı olan, yəni vəsaiti olan adamlar elmə getmir onda. Deməli, problem tək iqtisadiyyatda deyil də, elm insanın gələk daxilində olsun. Ya, və ona yaxınlaşmaqla, elmə yaxınlaşmaqla qarşısına məqsədi də qoyanda, məsələn, kimisə qoyursa məqsəd, elmə gəlirəm ki, mən çoxlu vəsait qazanım, bu başqa yanaşmadır. Amma elələri də gəlir ki, elmə ki, başqa bir məqsəd üçün gəlir. Çox gözəl çıxış elədiniz, amma mən yenə də deyirəm, özünüz də onu qeyd elədiniz ki, vaxt ikən gəliblər, sizi elmə dəvət ediblər. Sizi bir istedadlı gənc kimi, sizə qayğı göstərən, sizi seçib seçən bir alim tapılıb. O alim sizi ortaya çəkib çıxarda bilib. Mən bir istədiyim adamı ortaya çıxarda bilmirəm. Niyə? Söhbət ona görə ki, qoymurlar. Ona görə ki, maneçilik olur. Bu uşaq yaxşı da cavab versə bunu keçirtmirlər magistraturaya. Bu uşaq yaxşı yazı yazsa da seçimdə. Mən bir şey bilirəm ki, xanım, elmə gəlmək üçün heç də yəni bir aspiranturaya daxil olmaq və s. lazım deyil. Mən istəyirəm, Nazım, mənim lazımdır. Nazım, mənim, necə düşünürsünüz? Bayaqdan söhbətə dinləyirsiniz. Sizin fikriniz vacibdir bizə. Buyurun. Bu, biraz söhbət verdiğiniz ilkin sualdan çox geniş çərçivəyə keçdi. Birinci sual qaldı, ona görə mən birinci sualdan deyil. Başlayın, buyurun, buyurun. Ümumən istəyirəm, bizim Sovet cəmiyyətindən qalan təfəkkürümüzdə bir şikəslik vardı. Bunu, bilmirəm, necə qəbul edilər tamaşaçılar yox. Biz hələ elmin adını qoymamışıq. Elm nədir? Bunun adını qoymamış, elmdən çox danışmağı sevirik. Məsələn, elm var, bilik var, məlumat var. Biz sonra bunları qarışdırırıq. Məlumata da elm deyirik. Bilciyə də, biliyə də elm deyirik. Elmə də elm deyirik. Elm deyirik. Məsələn, məlumat nədir? Deyək ki, məlumatın tarifi, mən bilmirəm, tarif verən olub olmayıbdır, amma mən anladığım şəkildə deyim. Məlumat, məlum olan bir şeyi idrak eləmək, dərk eləməkdir. Məsələn, deyək, göydə filan ulduz var idi, heç kəs bilmirdi. O var idi onsuz da. Bizim bilməmizdən, bilməməzdən asılı olmuyor. O var idi. İndi bildi. Bu oldu məlumat. İndi o ulduzun nə üçün var olduğunu, nə iş gördüyünü, nəyə fayda verdiyini də bildik. Bu oldu artıq bilcik, bilik. Biraz da dərinə gedəndən sonra bu elm olur. Yəni, onun artıq bütün vəzifələri, məqsədləri, gördüyü işlər bundan sonra bizə verəcəyi faydalar, verəcəyi zərərlər filan. Əgər bunlar ortaya çıxırsa, elm olur. Bizim Sovet dövründə elə deyildi. Məsələn, yaşlılar, biraz yaşlılar onu daha yaxşı bilər. Stalin dövründən qalan çoxlu elmlər vardı. Onlar silindi, getdi. Elə deyilmi? İstər ideoloji cəhətdən olsun, istər elmi cəhətdən. Məsələn, kibernetikanı qadağan eləmişdir. Kibernetika sahəsində bizə danışan yoxudur. Deyək, məsələn, seleksiya filan zat bunları qadağan eləmişdir. Bu sayədə, halbuki bunlar bir elmidir, bunları öyrənmək lazımdır. Stalin dövrü getdi, elm getdi. Ondan sonra Brejnev dövrü getdi, onunla bir sıra elmlər getdi. 30-cu, 40-cı illərdən bu yana, o bir məktəb dəstiklərinə bir baxsaq, fikir versək, o 30-cu ildən indiyə qədər gələndən isə heç nə qalmayıb demək olar ki. Əgər bu elmdirsə, bu qalmalı idi onda. Qalmayıbdır. Qalmayıbsa demək elm deyil onda bu. Elm deyilsə, o zaman bu qədər məşəqqətlər, bu qədər əzablar, bu qədər əziyyətlər, bu qədər gecəli, gündüzü çalışmalar falan nəyə lazımdır? Telefon xəttində akademik Vaqif Şadlinski var. Alo, eşidirik sizi. Salam, mələkim. Salam, Vaqif müəllim, xoş gördük sizi. Sizi də orada əyləşən millətimizin nümayəndələrini də bu veriliş münasibətlə təbrik edirəm. Sağ ol. Vaqif müəllim, televizorun səsini zəhmət olmasa alın, bizi sadəcə telefondan eşidəcəksiniz. Oldu. Vaqif müəllim, biz burada bütün ekspertlərimizdən bir yerdə Azərbaycanda elmin problemləri mövzusu müzakirə edirik. Bir akademik kimi sizdən soruşmaq istəyirəm. Bax, Sovetlər İttifaqı dövründə böyük bir ittifaq idi və elmin konsepsiyası var idi. Bəs bugün Azərbaycan elminin konsepsiyası nədir? Varmı ümumiyyətlə konsepsiyası? Bilirsiniz,
bilirsiniz, elmin həmişə hər dövrdə əgər başında duran akademiya varsa, və yaxud universitetdə bir elmi şura varsa, onun konsepsiyası var və olmalıdır. İndi baxır ki, hansı dövrdə o konsepsiya necə icra olunur, necə yerinə yetirilir. Bax, mən səhərdən dinləyirəm orada oturan hörmətli alimlərimizi. Çox dəyərli sözlər deyirlər. Elm bilirsiniz ki, qurban tələb edir və elmə gələn bir insan elm alim olmaq istəyirsə, o xüsus gecələr, az dövrlər, çünki vaxtında yeməyə gedə bilmir, təcrübəni yarımçıq qoymur, geyiminə də, ailə həyatına da müəyyən zərər vura-vura gəlir ora yetişir. Amma bəzi dövrlər olur ki, o gəlib ora yetişəndən sonra bəhrəsini görmür. Mən sizə azıca bir söz deyim. Bir gün bizdə görkəmli akademiklərimiz də var, yaxşı alimlərimiz də var və bu olub, orta əsrlər dövründə, intibah dövründə də olub, Sovet dövründə də Torçubaşevlər olubdur, Əzizəliyevlər olubdur. Başqa alimlərimizin ədəbiyyatda Bəkir nə deyibimiz var və ya başqaları var. Amma gəlin baxaq görək bugün. Mən bu yaxında internetdə oxudum ki, bir adi xanəndə yazır ki, 999 min manatda maşın almışam, onu göstərmək istəyirəm. Deyin o dövlət mükafatına və yaxud akademikliyə layiq olan insanlarımız o maşının təkərini ala bilərlərmi? Bax, bu da tədriyyat olunur televizorda. İndiki gənclərimiz isə, aydın məsələdə biz keçmişik bu dövrə. Bu dövrdə nə izləyirlər? Televizorda maşınları, geyimləri, müğənniləri. Mağara xanda bayaq onları deyirdi. Bəli, gənclik arasında elmə gələnlər azalıb. Bugün Elmlər Akademiyası var. Hər bir akademikin iclasında o bir sırada görəndə o nə qazandığını cavan görə bilmir. Yoldaş da dedi ki, yalnız maddəcə hər üçün elmə gəlmirlər. Elmə gəlirlər atsan üçün, ailədə hörmət qazanmaq üçün, dövlətdə hörmət qazanmaq üçün, dünyada hörmət qazanmaq üçün. Bu məqsəd var. Bugün mən insan tarixində 4 xarici ölkənin akademikidir. Versəbədi yoxdur. Villası yoxdur. Yəni bu dövr elə bir dövrdür ki, hamı maddi cəhətdən varlanmaq istəyir. Ona görə gənclərimizi ora buraxmırlar. Savadlı gənclərimiz qırağda qalır, o işlər gedir. Biz bugün deyə bilmərik ki, bizim savadlı gənclərimiz yoxdur. Bizim gənclərimiz var. Mən elə gənclər tanıyacağım ki, burada Azərbaycanda, tibdə, universitetdə və başqa sahədə qutarıb, bugün Almanya'da başqa dövlətdə öz arzusu ilə gedib, magistratıya da girib, oxuyur da. Amma bəzi insanlarımız, güclü tələbələrimiz, orta məktəb məzunlarımız öz biliklərini burada nümayiş etdirib, nail ola bilmirlər. Bugün Elmlər Akademiyasında, universitetlərdə bu gəncləri, bu istedadları axtarıb tapmaq üçün obyektivliyə qələm qoymalıdırlar. Qiymət verməlidirlər alimlərə. Alimin bir elmi məqaləsi yazması üçün nə qədər xərc çəkilir? Bir elmlər doktoru olmaq üçün 20 jurnal məqaləsi tələb olunur. Hər məqalə 500 manatdan hesablayın, bu 10 min manat. Gənc, kənddən gəlmiş, evi olmayan, bir aspirant, o pulu haradan evə edə bilər? Və yaxud bugün məni və yaxud digərini Almanya, Amerika Birləşmiş Ştatlarında konferansa dəvət edirlər. Əgər mənə yox, pulu vermirlərsə, qasınsa pulu vermirlərsə, mən hansı vəsaitdən istifadə edib millətimizin elmini orada təmsil edə bilərəm? Bax, bu məsələyə yanaşmaq lazımdır. Təbii. Onda gənclərimiz də yaxşı inkişaf edir, alimlərimiz də hörmət tapar və adi bir meyxana deyən insanımız alimdən yaxşı, professordan, akademikdən yaxşı dolanmaz. Təbii, var mı sözünüz? Rahab bəy, bir dəqiqə mən müdaxilə edeyim. Buyurun, buyurun. Mənim əslində ilk öncə çıxışımda maddi durumla bağlı deyildi. Çünki mənə lazım olanda ki, mən bir gün 100 manat qazanım, mən onu qazanıram. Çünki mən qabiliyyətim var. Mənim sözümün canı odur ki, hörmət, izzət, müəllim deyən kimi ki, xaricə gedin, mən təbliğ edeyim. Bu dəqiqə bir siz kimlər gedir, kimin pulu var? Onlar gedirlər, eyni bir kitabı 70 adla, müxtəlif adla gedirlər, özlərini təqdim edirlər. Nəticədə nə fikir yaranır Azərbaycan haqqında? Dediyim bunlardır. Amma o adam ki, yazıb, yaradıb, ortaya nəsə qoyub, o heç vaxt demir ki, mənim çörəyim yoxdur, şükür Allah çörəyim də var. Çıxdığım ailənin tərbiyəsi də var, ailənin mənə verdiyi ev var. Amma mən nə eləmişəm? Mən ki, gözümün nurunu tam mənası ilə qaratmışam, ailənin mənə verdiyinin üstünə mən nə qoymuşam? Söhbət budur.
Pul davası deyil. Təbii, təbii. Biz Vaqif Məhməd təşəkkür edirik. Çox sağ olsun ki, çox gündəmdə vacib məsələləri qabartdı. Buyurun. Mövzumuza söhbət diskusiya şəklində qarışa bilərsiniz. Buyurun. Elmdən danışanda Həzrət-i Mədənin ehtiyaclarını çox irəli verməmək lazımdır. Çünki biz elm dalınca gedərkən, təhsil dalınca Vaqif Məhməd dedi ki, ümumiyyətlə məqalənin çapı, getmə, gəlmə... Bunlar onlar dövlətin problemləridir. Dövlət lazım gələndə adamı göndərər də, pulunu da bilər. Amma o vaxt, ora mərhələyə gəlib çatana qədər, məncə pul davası eləmək, biz mal davası eləmək doğru deyil. Niyə? Çünki biz elm dalınca gedirik. Elm başqa şey deyil. Pul davası mı ediyorsunuz? Niyə məsələn, biz alim özünü hansısa bir meyxanası ilə müqayisə eləməlidir? Bu belə şey doğru deyil. Hansı, mən başdan dedim, şov sahibi. O meyxanasının... Meyxanaya qiymət verənlərin sayı, elmə qiymət verənlərin sayından çox olduğu üçün meyxanacı daha yaxşı yaşayır. Elmə də qiymət verənlərin sayı bizim... ümumiyyətlə çox olmaz. Niyə olmaz? Çünki elm həmişə cəmiyyətin önündə gedən bir şey. Və ona qarşı bir qısqançlıq var. Öndə gedənlərə qarşı həmişə qısqançlıq var. Tarixən biz onlara müqayisə edirik? Məlim, tarixən alimlərə yaşadıkları dövrdə qiymət vermirdilər. Sokrat'ı da şkalar ediblər. Müdrik insanların hamısına pis münasibət təsirlər. O cümlədən bu gündə müəlliməyə yaxşı baxmayacaqlar. Amma zaman o dövr cəhalət dövrü idi. O dövr cəhalət dövrü idi. Ən möhtəşəm. Siz nə danışırsınız? İndiki dövrlərdə bəs niyə biz elmi qiymətləndiririk? Qədim Yunan dövrü indiki öz inkişaf səviyyəsinə, intellektinə, insanların ağlına, dərakəsinə görə indikindən qat qat yüksəkdir. Bax bir sual var. Əgər bunun üçün xüsusi konsepsiyalar hazırlanırsa, universitetlər, akademiya gücləndirilirsə və dövlət proqramı olursa, deməli bu insanlara dəyər verilməlidir artıq. Üzr istəyirəm. Belə olmur, Biz öyrəşmişik ona buna baxmaraq. Üzr istəyirəm. Bugün də var. Elmizə baxmaq lazımdır. Yox, eməlim. Bugün kimisə xoşuna gəlmək istəyir. Özü qınıma girib elm dalınca gedə bilməzsən. Vaxtilə rusların xoşuna gəlirdik, elmimizi nə istədiyirlədik. İndi Avropanın xoşuna gəlmək üçün keçdik bakalavra. Bilmədik, hazırıq ya hazır deyirik. Mən ali məktəbdə işləyirəm. Mən müəllim kimi hələ bakalavra hazır olmuyor. Hazır olmayan tələbə necə dərsləyəcəm? Buna heç kim fikirləşmədi. Bakalavrdan sonra getdilər magistratura pilləsinə. Bilirsiniz, mən auditoriya duranda müəllim deyir ki, laboratoriya çağırdı. Mən həmişə uşaqlara deyirəm ki, heç nə istəmirəm, nə də təbliğ eləmirəm, nə də fikirləşmirəm ki, maddi pisdir, pul pisdir. Mən də bilirəm ki, pul yaxşı idi. Pulun olanda sənin hörmətin də var. Pulun olanda sənə cəmiyyətdə yer də verirlər. Amma bir şey bilirəm ki, mən o pulu olan imkanlı adamlarla özümü müqayisə edəndə fikirləşirəm ki, ilahi, o da səhər ikra yeyir, mən şor yeyirəm. O günorta kabab yeyir, mən dönər yeyirəm. O axşam nələrsə yeyir, mən də heç yerim. Bir tərəf alma yeyirəm, keçirəm. Amma heç kim görmür, biz acıq yağış deyirik. Amma mən ona nisbətən, mənlə özümü doğrudan rahat hiss edirəm. Mən hər şeydən, yağışından da, qarından da, bilirsiniz, insanları nəyə bənzədirəm? Mən elə bil ki, bir türməyə salınır və bir pəncərə qoyublar, baxırlar. İki yer görə bilərsən, ya səmanın gözəlliyini görürsən və yaxud da küçədə əyyaş adamların tozun torpağın içində yıxıla-yıxıla getməyini. O mənim özümdən asılıdır. Mən səmanın gözəlliyini seyr eləyəcəm. Yoxsa əyyaşa baxıb deyəcəm, bəxtəfər mənə nisbətən araq tapıb içib. Mən bu baxımdan, mən demirəm ki, mən də müəllim mən demişkən, son 5 ildə təvəzzükarlıqdan uzaq da olsa deyərəm ki, 500 səhifədə 1000 səhifə arasında 20 kitab buraxmışam öz hesabıma. Özüm əziyyət çəkmişəm. Bu dəqiqə o borclar da qalır, nəşriyyata veriləcək o qədər pullarım da var. Amma bununla belə bir dəfə də olsun uf demirəm. Ən azı bilirəm ki, hər il dərs dediyim tələbələrdən 10 nəfəri öz dünyama gətirə bilirəm. Məni kim düşünməyə? Elmin müəyyən çətinlikləri də olsa, amma sonradan ondan zövq almağa doğru istiqamətlənən bir tendensiya yarada bilirəm. Ona görə mən istəmirəm ki, fikirləşək ki, cəhalət olsun. Bu şikayət maddi şikayətdir mi, yoxsa nədir? Yəni sizin doğrunda dediyiniz? Əslində maddiyyat yox idi ortada. Mən deyərdim ki, məndə həm maddiyyat var, həm mənəviyyat var, həm cəmiyyət tərəfindən qiymət var. Çünki bilirsiniz, çox üzr istəyirəm də. Bax, mən də, biz də gənc ailəyik, mənim də övladım var. Mən özüm həm özəl institutlarda da dərs demişəm, Bakı Dövlət Universitetində də dərs demişəm, özəl məktəblərdə də. Yəni, siz də məndən yaxşı bilirsiniz ki, o məktəblərdə hamısı kimin uşaqları oxuyur. Mənim də övladım var. Mən də istəyirəm öz övladımı elə məktəblərə verəm. Nə üçün? Mənim maaşım 195 manat 60 qəpikdir. Mən onunla uşağıma nə verə bilərəm? Və yaxud mən universitetdə dərs deyirdim. Çox üzr istəyirəm, bu da həqiqətdir də. Yəni, zaçotdan zaçotda olurdu müəllimə hörmət edir. Mən o tərbiyəni görməmişəm ki, müəllimə nəsə hörmət edilsin. Mən öz işimi çox məsuliyyətlə görürdüm. Amma nə alırdı maaş? 40 manat, 50 manat. Yəni, bilirsiniz, mən fikirləşirəm, mən işimi çox məsuliyyətlə görürəm. Mən hər dəfə auditoriya hazırlaşırdım, girməmişdən qabaq. Bütün tələbələrimlə də seminarlarda, leksiyalarda çalışırdım. Bu işi 80 dəqiqəmi məsuliyyətlə keçirdim. Amma bunun müqabilində mən ayın axırında o maaşımı alanda,
O universitetdən 40 manat 50 manat. İndi akademiyadan 195 manatdır. Çox üzr istəyirəm. Mən universitetə gələndə geyinməliyəm. Özümə baxmalıyam, səliqəli olmalıyam. Nə bilim, mən də общественный transport deyirlər də, ondan istifadə edirəm də. Yəni bu axı bu normal deyil mən fikirləşirəm. Nə üçün mənə valideynlərim mənə kömək eləməlidir? Mən utanıram buna görə. Mənim kifayət qədər savadım var. Mən buna kifayət qədər vaxt sərf eləmişəm. Bilirsiniz, mənə bu diplomlar hədiyyə olmayıb, yenə də deyirəm. Mən aspiranturaya girən günü mənim o cür gözəl alim İlxan Məmmədov qəflətən həyatını dəyişdi. Siz təsəvvür edə bilmərsiniz ki, mən nə çətinliklərlə rastlaşdım. Çox gözəl görürsünüz, akademiyada müdafiə eləmək bu nədir? Mən elə demirəm, maddi cəhətini, mənəvi cəhətini, o protokollar, çıxışlar, aprobasiyalar. Axı, bu əziyyətdir, mən buna canımı qoymuşam. Mən də istəyirəm, axı, heç olmasa mən demirəm, heç 500 manatımı alım da. Bəli. Mən də siz də yiyirsiniz, mən də gedirəm, xeyrimiz, şəhərimiz var, işıq pulu indi verəcək. Qışda biz balaca uşaq var deyəndə 150 manatdan, 200 manatdan aşağı işıq pulu vermirik. Bəs mən axı buna vaxtım gedir. Mən etə normal bir şeydir ki, mən bunun müqabilində nəsə istəyirəm. Məndə 500 manat çox puldur. Mənim anam həmişə deyirdi, mən sovet vaxtında 100 rubl alanda elmlər namizədi 300 rubl alırdı. Mən prajitiçni minimum deyirlər də, çox üzr istəyirəm bu istəyirlər də. Yəni, onu istəyirəm. Mən çox şey istəmirəm axı. Mən 195 manatdan nə edə bilərəm? Heç nə edə bilmərəm axı. Nə üçün mən buna əziyyət çəkim, canımı qoydum? Siz təsəvvür, mən təzə müdafiə eləmişdim. Çox sevidirdim doğrudan. Çox böyük əziyyət idi. Sevincimin həddi hüdudu yox idi. Elə oldu ki, mən Sakaryaya 3-cü Dünya Türklərinin simpoziumuna gedəsi oldum. Və çox fəxr hissi ilə doğrudan da bir Azərbaycanın gənc alimi kimi orada təmsil etdim. Çox tanışlıqlar olurdu, çox gözəl orada. Və orada mənə təkliflər də oldu ki, bəlkə siz istəmirsiniz burada lektor kimi qalmaq, işləmək. Mən, bilirsiniz, heç bir anca da fikirləşmədim. Qətiyyən dedim ki, istəmirəm. Mən istəyirəm öz dövlətdən. Bilirsiniz, onlar da təəccübləndilər ki, necə yəni siz belə? Axı, sizdə elmə qiymət verilmir. Bizdə sizdən gələn, bizdə sizin alimlər bura can atırlar işləməyə. Yəni, bu da faktdır, bunu siz də bilirsiniz. Orada ən azı 2000-3000-dən başlayır müəllimlərin maaşı. Və hamı da ora gedir, hamı dolanışır. Mən elə alimlərimizi tanıyıram, həm fizik, həm riyaziyyatçılar məcburən gediblər ora. Maharxan, bir dənə söz deyim, bizim indi bax, bu hal-hazırda çox gözəl ziyalılarımızın böyük əksəriyyətini hardan taparsınız? Almaniyada, Əlbəttə. Amerikada. Bütün xarici ölkələrdə, hətta ərəb ölkələrinin böyük əksəriyyətində, mən şərqşünasam, ərəb ölkələrinə konfransa gedirəm, qəşəcə ərəbcədə bütün çıxışlarımı eləyirəm. Ramal bəy, biz bugün burada bu sözü deyirik, Azərbaycan canımızdır, rəhbərliyi də qanımızdır. Biz bu sözləri ona görə demirik ki, biz Azərbaycanı istəmirik. Ölsəm də əlim açıq qalacaq ki, Azərbaycanın torpağının iyi düşsün bu əlimə. Söhbət onda deyil, söhbət ondadır ki, əgər biz istəyiriksə, nəyəsə nail olaq, müəllim düz dedi, magistr, bakalavr, nəyə lazım idi? Bu artıq xərclərindən buldu. Bəyəm, hər şeyin dalınca getmək lazımdır. Ona o qədər hazırlıqlı olmalıydıq ki, gedək. Çünki bu günləri uşaq magistraturada oxuyanda mənəmə deyir ki, ruscan deyəcəm, çünki uşaq deyir də, mən kromi vaşıva predmeti, vise predmeti pavtarəyəcəm. Çünki məndə Quranın poetikasıdır, ecazıdır. Yəni, mən bunları yazmışam, bu uşaq bunu deyir. Axı, biz buna kitablar hazırlamalıydıq, dəstliklər hazırlamalıydıq. O, olan mövcud mövqeydən çox-çox ali mövqeydə duran dəstliklər olmalıdır. Burada biz gələndə söhbət fırlandı, pula darandı. Xeyr. Biz bu davasına gəlməmişik. Təbii, təbii. Söhbət burada mənəviyyat. Xətib Təbrizi yaşayıb Əbül-Əla müəllinin yanında tələbə kimi onun hörməti. Cahiz ölüb kitabların bu orta əsrlərdə olub. Amma mən bir kitabxananı kimə verəcəm? Bax, yığdığım Telefon gözəl kitabı. Rəfiqə kim Əzimov oxuyacaq? Var. Telefon xatında Rəfiqə Əzimov var. Milli Elmlər Akademiyasının fəlsəfə institutunun şöbə müdürü. Həmişə giriş olur da mənim. Alo, Rəfiqə xanım, buyurun. Birincisi, salamlayıram bütün orada gələn iştirakçıları. Təkcə maraqlı söhbətdə, bu mən zənnimcə olduqca ciddi bir söhbətdir elmlə bağlı və yenə də məsələnin kökünə mən qayıtmaq istərdim. Çünki məsələnin kökünə varmadan biz reallığa həddindən artıq necə deyirlər, reallığı düşünüb başlayırıq müəyyən bugünkü problemləri elmin üstünə yıxmağa. Zənnimcə bu düz olmazdı. Birincisi nə üçün?
insan üçün elm həyatda dərin, necə deyirlər ki, dərk etmək məqamlarıdır. Elm dərk etmək məqamlarıdır. İnsan yaranandan axtarışdadır. Və bu axtarışlar sözsüz ki, necə deyirlər, daimi onun geninə hoxmuş bir xüsusiyyətdir. İnsan daimi axtarışdadır. Axtarış yollarında insanlar çox şey itirib, çox şey qazanıb. 21-ci əsrdə elmin vəziyyəti, ümumiyyətcə, bəşəri miqyasda elmin vəziyyəti, elmin taliyi nədədir? Mən nədə görürəm? Ən öncə, bugün də insan, bəşəri insan axtarışdadır. Amma axtarışdan axtarışa fərq var. İş ondadır ki, elmi axtarışların mahiyyətini dərk edəndə biz görürük ki, bir tərəfdən elm təbiətin sirrlərini açmağa daimi çalışıb, o biri tərəfdən isə elm daimi insanı özünə bildirmək, tanış etmək üçün elm yaranıb. İnsan özünü tanımaq üçün elm yaranıb. O da humanitar elmlər, ictimai elmlər taleyinə düşüb. Baxın, görün, zəndimcə siz mənlə razılaşarsınız ki, 21-ci əsrdə paradoksal bir vəziyyət yaranıb. Biz təbiət haqqında həddindən artıq olduqca böyük biliklər toplamışıq, amma insanın özü haqqında biliklərimiz həddindən artıq azdır. Məhz bəlkə bundan irəli gəlir ki, bugünkü gedən proseslərdə biz görürük ki, gərgin proseslərdə o nədən ibarətdir? Ekoloji problemlər, sosioloji problemlər, bilavasitə dərindən düşünən adamları narahat edir. Mən həm qərb sosioloqları, psixoloqları, həm şərq psixoloqları, sosioloqları, həm Azərbaycan tədqiqatçılarını, mən təsadüfən tədqiqatçı demirəm. Mən özümə alim hesab eləmirəm. Biz tədqiqatçıyıq, biz bunu yaddan çıxardırıq. Rəfiqə xanım, bir sual verim sizə. Siz bir alim kimi artıq Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun şöbə müdürüsünüz. Bu qədər elmdəsiniz, Azərbaycan, bu qədər tələbələriniz yetişib. İndi sizin yetişdirdiyiniz insanlar da sizinlə bərabər çiyin-çiyinə işləyənlər var. Siz bir alim kimi öz yaşayış səviyyəniz, öz dolanışığınız, sosial məsələniz, istər bu alimliyin sizə verdiyi müəyyən hüquqlar, haqlar var. Onlardan necə, razısınız yoxsa yox? Bilirsiniz, çox konkret bir söhbə, bir sualdır. Mən sizə deyim, məsələ, alim həyatı, alim həyat tərzi bir qədər fərqlənir. Fərqlənir. Yəni, deyirsiniz ki, əgər bu yola kim başvurursa, bu yola gəlirsə, o hazır olmalıdır. O hamısına, o öz həyat tərzini də artıq müəyyən edir. Yəni, barışmalıdır. Nə mənada? Mən sizə deyim, maddi cəhətçən təvazökar bir həyat tərzi, amma daxili aləmində onun axtarışları onun üçün ən böyük varlıqdır. Onun üçün ən böyük, necə deyirlər, təminatdır. Mənəvi təminat maddi təminatdan alim üçün daha yüksəkdədir. Yəni, siz bunu... Mən sizə deyim, dövlət tərəfindən də bizim əməyimiz qiymətləndirilib. Fəlsəfə doktoru ilə yanaşı, mən əməkdar elm xadimiyəm. Mən cəmiyyətə çalışıram öz ideyalarımı.
öz dünya görüşümü çatdıran və daimi cəmiyyət üçün deyən, o qeyri-dövlət təşkilatlar üçün də daimi bir çıxışlar edirik. Rəfiqə xanım, Yaşar müəllimin sualı var, buyurun. Buyurun, buyurun. Çox özür istəyirəm, biz doğmayıq, mən də fəlsəfənin tədqiqatçısıyam, da alim deməyəcəm bundan sonra özümə. Amma mənim fikrimə görə biraz bilirsiniz o qədim dövrlərdə filosoflar az qalıblar, elm yaradıblar. Bu gün ən azı müəllimə demişkən biraz əlimizə baxmalıyıq. Auditoriyaya girəndə özümüzə bir fikir verməliyik. Və mən düşünürəm ki sadəcə olaraq elmin bu gün başında gedənlərin başı başqa işlərə qarışıblar və yuxarılara lazım olan yerlərə elmin problemlərini demirlər. Onlar elmlə məsələ müzakirə olanda fikirləşirlər ki, tamocudan toyuqlarımız keçdimi, yumurta gəldi, çıxdımı. Məhz ona görə də bugün bir çox alimlər istədiyi qədər maaş ala bilmirlər. Çox qəribədir, məmurlar həmişə danışanda alimlərdən söhbət gedən ki, maaş artsın, qorxulu həyəcan qaldırırlar ki, o dəqiqə bazarda qiymətlər qalxacaq, o dəqiqə inflyasiya olacaq. Mən başa düşürəm, yəni o qədər biz çoxuq ki, haradasa 5 manata görə bizə 5 manata artırılan kimi bütün respublikada inflyasiya baş alıb gedəcək. Mən düşünürəm ki, elə deyil. Sadəcə olaraq biz belə pafoslu sözlər demək, aydın məsələdir. Müəllim düz dedi, çoxlu elmlə bağlı, elmin inkişafı ilə bağlı çoxlu dövlət səviyyəsində tədbirlər keçirir. Amma o irəli sürülən proqramlar harda? Çox qəribədir. Proqramlarla yığacam, dəyək ki, müəyyən tədbirlər keçirir. Mən televizyonda bəzən izləyirəm. Hansı tədbirə baxırsan, elə bir seçim adamlardır. Qalışlıqla qara qəstumda gəlib otururlar. Əl çalırlar, saylarını doldurub çıxıb gedirlər. Bir dənə ziyalı çağırıb soruşmurlar ki, sizin təklifiniz nədir? Sizin bu məsələ olan münasibətləriniz nədir? Aydındır, borcumuz pul davası eləmək deyil. Və heç bunu da fikirləşmirik. Amma söhbət ondan gedir ki, mən 10 ildir özümün doktorluq işimi hazırlamışam, amma xaricdə məqalə çap eləmək üçün Vaqif müəllim demişkən, hər məqaləyə 500 manat verib, mən onu vaxta keçirə bilmirəm. Mən üzr istəyirəm, elmi şurada... Yaşar müəllim, bitirin sözünüzü reklam fasiləsində. Elmi şurada alimlər yığılan bir yerdə bütün fəlsəfənin, belə deyək, karifeyləri olur, müdafiə olunur, qutarır, sonra vaka göndərilir. 3 dənə texnik işçi aylarla, illərlə get-gələ salır ki, sənin işin bu virgülü səhvdir, bu nöqtəni düzgün qoymayıblar. Bu nə dərəcə doğrudur? Reklama ayrılacaq. Qısa deyin. Bu vak deyir sizə, vak. Bu vak mənə elə gəlir ki, elm adına və alimlik adına bir təhqirdir. Niyə? Çünki alimlər yığışırlar, bir şeyə deyirlər, bu olsun. Özü ən yaxşı alimlər. Onlar olsun deyəndən sonra bir də onların içindən bir ayrı qrupa çıxır. Yox, onların içindən deyil, məlum, onlar texnik işlərdir. Deyir ki, bu olsun ya olmasın. Yaxşı, buna da professordur, ona da professorlardır. Onlar hansı keyfiyyətinə görə bu professorlardan üstədilər ki, onlar bunun olsun ya olmasın deməli qiymət verir. Belə qəribə, belə şey, belə anlaşılmamazdır, belə qəribəlik. Mən görəndə belə mat qarəmi. Reklamlara ayrılaq, hörməti tamaşaçılarımız. Mütləq, mütləq, mütləq reklamlara ayrılaq, hörməti tamaşaçılarımız. Sonra da burada olacaq. Nəriyyət yolu bitir.